biz bugün minimal əmək haqqı və ya minimal pensiya alan şəxslərə nəqsiz ödəniş haqqında danışa bilmərik. Çünki bunlar pensiya gününü gözləyirlər ki, çıxardıb məhlədəki marketə olan borcunu qaytarsınlar. Biz ona deyə bilmərik, sən kartdan pul saxla, məndən sonra alış-veriş edərsən. Pərviz, salam. Xoş gördük sənə ikincidə. Xoş gördük, çox sağ olun dəvət üçün. Mən bilirəm ki, sən uzun illərdir marketinq sahəsində fəaliyyət göstərsən. Elə söhbətə marketinq sahəsində yeni kadrların yetişməsi ilə başlamaq istəyirəm. Artıq demək olar ki, irili xırdalı bütün şirkətlərdə bu istiqamətdə insanlar fəaliyyət göstərir. Amma biz bəzi hallarda görürük ki, tez-tez kurslar və yaxud digər təhsil müəssisələri bununla bağlı elanlar verirlər və marketinq sahəsində fəaliyyət göstərən kadrların əksəriyyəti məndə belə bir təəssürat var ki, universiteti bitirdikdən sonra əlavə təhsil və kurslar alaraq bu sahəyə keçirlər. Bu baxımdan mənə maraqlıdır sənin düşüncənə görə Azərbaycanda marketoloq yetişdirilməsi ilə bağlı təhsil sistemində vəziyyət necə? Fərid, çox sağ ol dəvət üçün ilk öncə. Deməli, marketinq və buna bənzər bir neçə ixtisas var ki, peşə var ki, bunlar uzun müddətli var, amma daim yenilənməyə məcbur olan peşələrdir. Elə peşələr var ki, yeni yaranıb, onlar yeni trendlərə tam uyğunlaşır, amma elə peşələr var ki, bunlar əslində neçə illərdir var, amma bunlar yenilənməlidir. Marketinq də bu peşələrdən biridir. Məsəl üçün 15 il əvvəl Azərbaycanda kiməsə e-commerce-dən danışsaq, marketinqin bir qolu olaraq digital marketinqdən danışsaydıq, bu heç kim üçün əhəmiyyət kəsb etməyəcəkdi. Amma bugünkü gündəmdə trendlər tələb edir ki, marketoloq bunların hər birini bilməlidir. Yaxşı e-commerce mütəxəssisi olmalıdır, yaxşı digital marketinq mütəxəssisi olmalıdır, ənənəvi marketinqlə yanaşı. Bu baxımdan bunları nəzərə alsaq, Azərbaycanda kurslara tələbatın bu qədər çox olmasının səbəbi odur ki, universitetlərdə peşə yenilənsə də universitetlərin tədris proqramı buna uyğun yenilənmir. Yeni başlayırlar, mən bildiyim qədərilə bir UNEC-də ixtisas artırma kursu kimi digital marketinq tədris olmağa başlayıb. Ədəbiyyat yoxdur bu sahədə, nə tərcümə olunmuş ədəbiyyatlar yoxdur, nə yerli müəlliflərin ədəbiyyatı yoxdur. Mən xatırlayıram ki, 2015-ci ildə digital marketinq bələdçi kitabını mən çap etmişdim. Ondan sonra 6 il ərzində yeni bir kitab gəlmədi. Keçən il UNEC bir neçə müəllifdən ibarət bir kitab çap edib digital marketinqlə bağlı. Amma bu da hələ ki çox həm mənim qeyd etdiyim, yazdığım kitab, həm növbəti kitab bunlar hələ ki basic səviyyədədir. Yəni çünki bazar hələ basic səviyyədədir. Yəni buradan başlamaq lazımdır. E-commerce-ilə bağlı ümumiyyətlə heç bir ədəbiyyatı yoxdur. Ona görə də marketinq ixtisasını bitirənlər və ya bu sahəyə maraq göstərən, bu sahədə peşəkarlaşmaq istəyən şəxslər məcburdurlar alternativ kurslara başvursunlar. Universitetlərimizdə hələ də klassik marketinq qaydaları, klassik marketinq metodları öyrədilir. Bu artıq bu bazar üçün, yeni digitallaşan bazar üçün olduqca köhnə qaydalardır. Ona görə də kifayət qədər qənaətbəxşdir deyə bilmərik. Bu sahədə universitetlərin reforma getməyi çox vacibdir. Son dövrlər bu marketinqlə bağlı ən çox gözə dəyən yeniliklərdən biri budur ki, əvvəlki illərdə reklam platformalarının sayı nisbətən məhdud idi. Yaxşı halda televiziyalar, radiolar, qəzetlər var idi. Amma artıq indi sosial şəbəkələr ən böyük məncə reklam bazarıdır və irili xırdalı ölçüsündən dövriyyəsindən asılı olmayaraq bütün şirkətlər reklama çıxış imkanı əldə edə bilirlər. Və digər tərəfdən biz bunu tez-tez eşidirik ki, artıq televiziyaya maraq azalıb, televiziyalar öz izləyici kütləsini itirib. Bu baxımdan, yəni bazarda olan biri olaraq maraqlıdır sizin fikriniz ki, sosial şəbəkələr klassik televiziyanın bazar payını əlindən ala bilibmi, yoxsa hələ də Azərbaycan məsələn кейsində televiziyalar daha çox reklam cəlb eləyə bilir və daha çox büdcəyə malik olurlar? Okay, məsələ iki yöndən baxa bilərik. Bir, sizin dediyiniz sual qoyuluş formasında, bazar payı formasında. Bazar payı formasında bəli, bugün digital platformalar televiziya, radio və ümumiyyətlə ənənəvi bu reklam kanallarından kifayət qədər pay alıblar. Bu böyük bir paydır. Alıblar, amma bu kontekstdən baxanda belə görünür. Digər kontekstdən baxanda bu o deməkdir ki, məsəl üçün simvolik rəqəm üzərindən geçsək, əgər 10 il əvvəl bir televiziya reklamları toplam dövriyyəsi 10 milyon manat isə, bugün bu aşağı mı düşüb? Xeyr, bu da artıb. Yəni ümumi bazar böyüyüb zaten, televiziyalar bazar payı olaraq pay itiriblər. Dağıtım payı kimi bunu düşünsək, pay itiriblər. Amma məbləğ payı olaraq əslində dövriyyələr artıb.
Məsələ bundan ibarət ki, bunun iki səbəbi var. Bir, getdikcə Azərbaycanda reklam verənlərin sayı artmağa başlayıb. Şirkətlərin sayı artdığı üçün hər sahədə, məsəl üçün 10 il əvvəl Azərbaycanda bir supermarket şəbəkəsi var idisə, artıq 7-8 böyük şəbəkə var. Bunlar hər biri də reklam verən şəbəkədir. Reklam verənlərin sayı artdığı üçün televiziya, radio reklamlarının və ya outdoor billboard reklamları dediyimiz reklamların da dövriyyəsi artmağa başlayır. Amma pay olaraq onların dövriyyəsi digital marketinq üçün, yəni digital marketinq onlardan çox ciddi pay alıb və onlar digital marketinqi təhdid olaraq görürlər. Bəli, buna uyğunlaşan televiziyalar yavaş-yavaş görünür. Məsəl üçün son dövrlər televiziyalar reklam təklifləri gətirəndə burada öz digital kanallarını da təklifin içinə ayrıca daxil edirlər. Məsəl üçün elə kanal var ki, futbolcular ixtisaslaşıb və ölkədə onlar öz saytlarında da futbolu canlı yayımladıqları üçün sayt üçün ayrı reklam paketi satır. Yəni çünki insanlar onlaynlaşıb telefonda baxır və s. Televiziya üçün ayrı reklam paketi satır və yaxud da elə kanallar var ki, onların kontentləri sonradan YouTube-da yüklənir, öz rəsmi kanalına istifadə olunur. Onlar bunu ayrı satırlar, onu ayrı satırlar. Çünki televiziyalar da artıq başa düşməyə başlayıb ki, digital platformalar, digital kommunikasiya vasitələri onlar üçün ciddi təhdiddir. Amma buna baxmayaraq televiziya və radio qiymətləri günü-gündən bahalaşır. Pandemiyanın əvvəlki dövrü və indiki dövrü müqayisə etsək, televiziya və ümumiyyətlə radio reklamlarında ən azı 2 dəfə qiymət artımı var. Ən azı. Son 5 ili müqayisə etsək, radio son 3 il üçün müqayisədə dedim, son 5 ili müqayisə etsək, televiziyada eyni vəziyyətdir. Televiziyada da ən azı 70% qiymət artımından müşahidə olunur və bunun hesabına da onlar öz dövriyyələrini qoruyub saxlaya bilirlər hələ ki. Burada bir maraqlı məqam ortaya çıxır. Bəs məsələyə biznes nöqteyi nəzərdən yanaşsaq, bu reklamların sifarişçisi biznes qurumlarıdır. Reklam bazarında Azərbaycanda hansı çağırışlar var? Məsələn, bir biznesmen olaraq biznesmenlərin işini çətinləşdirən məqamlar var. Ümumiyyətlə, siz hansı problemləri görürsünüz reklam bazarında və bu problemləri aradan qaldırmaq üçün, daha yaxşı bir mühit yaratmaq üçün Azərbaycan reklam bazarında hansı dəyişikliklərə ehtiyac var? Azərbaycan reklam bazarında ən böyük problem bürokratik problemdir. Reklam bazarı tam liberallaşmayıb Azərbaycan bazarında. Xüsusən də Azərbaycan Dövlət Reklam Agentliyi qurumu yaranıb, 5 il əvvəl səhv eləmirəmsə yarandı. Ondan əvvəl icra hakimiyyətlərinin tərkibində nəzarət qurumları vardı. Sonra Dövlət Reklam Agentlik formasında yarandı. Burada ən böyük problem odur ki, məsələ adranın və ya reklam haqqında qanunvericiliyin hələ yaxşı və ya pis olmasından əlavə kommunikasiya problemi var sahibkarlar üçün çox ciddi. Siz Dövlət Reklam Agentliyinə hər hansı bir reklam üçün icazə ala bilərsiniz, amma yerli icra hakimiyyəti orqanı bunu qoymaya bilər və ya yerli icra hakimiyyəti orqanı bunu qoyduqda, tutaq ki, bir küçə reklamı yerləşdirmək üçün icazə almısınız. Azəravtoyol gəlib buna icazə verməyə bilər. Azəravtoyol buna icazə versə, Su Kanalizasiya İdarəsi gəlib buna icazə verməyə bilər. O icazə versə, Azərishiq gəlib buna icazə verməyə bilər. Yəni adicə öz biznesinizin qabağında bir reklam lövhəsi yerləşdirmək üçün 6-7 qurumdan hesablaşmaq məcburiyyətindəsiniz. Yəni 6-7 qurumdan bəzilərindən rəsmi, bəzilərindən qeyri-rəsmi icazə almaq məcburiyyətindəsiniz. Hansı ki, bu proses avtomatlaşdırılmalıdır. ADRA sizə icazə verirsə, digər bütün qurumlardan bunu özü təsdiqlətməlidir və icazə verməlidir. Çünki buna görə sizə icazə verirsə, sizdən pul alır. Buna görə yəni dövlət rüsumu alır, həm icazə haqqı, həm də yayım pulu. Neçə ay o reklam orada qalacaqsınız. Sahibkarlar üçün çox ciddi problem və hətta marketoloqlar üçün çox ciddi problemdir ki, bu məsələ. İkinci məsələ yenə qanunvericilik baxımından müəyyən problemlərimiz var. Azərbaycanda reklam qanunvericiliyinin tənzimlənməsi ilə bağlı. Şifahi reklamların, bu xüsusən də veriliş, aparıcı reklamların doğru tənzimlənməməsi, insanların manipulyasiyaya uğraması burada, yəni bunun reklam olduğu bildirilməməsi, ən azından aparıcı və yaxud da ki, hər hansı bir formada şərhçi bunu reklam mətni səsləndirirsə, bu aşağıda və ya hansısa formada qeyd olunmalıdır ki, bu reklam mətnidir, hal-hazırda reklam gedir. Bununla bağlı problemlərimiz var. Dil haqqında qanunla bağlı problemlərimiz var. Bu həm yaxşı mənada, həm pis mənada problemlər var burada. Sahibkarların əməl etməməsi problemi və ADRA-nın, Dövlət Reklam Agentliyinin və ümumiyyətlə reklamla məşğul olan qurumların bundan sui-istifadə qurumları var. Məsəl üçün, siz özünüzdən bir trend marka yarada bilmirsiniz bu ölkədə. Yəni, bu Azərbaycan dilində bu söz yoxdur deyib sizin mağazanızın qarşısında bu reklamı sökə bilərlər. Bəlkə də yeni bir marka yaradırsınız. Heç kim deyə bilməzdi ki, 10 il əvvəl dünyada Twitter deyə bir söz var idi, 15 il əvvəl. Yəni, bunu yaradıb siz sata bilər və markaya heç brendə çevirə bilərsiniz və ya bugün yaranan markaların böyük əksəriyyəti heç bir məna kəsb etməyən, sadəcə hərf birləşmələrindən ibarət olan markalardır və bununla bağlı ciddi problem var. Bunu həll etmək üçün sizin uzun bir yolunuz var.
ən azı 7-8 aylıq müddətdə siz dövlət əqli mülkiyyət agentliyindən patent almalısınız və s. Yəni bu kimi bürokratik problem Azərbaycan reklam bazarının bu gün ən böyük problemidir. İkinci problem ilk sualda qeyd etdiyimiz kadr məsələsi, universitetlərin təhsil almaması, yəni təhsil doğru verməməsi məsələsi və nəhayət dördüncü problem Azərbaycanda hələ də sahibkarların reklama, marketinqə daha doğrusu tam anlamda yanaşa bilməməsidir. Azərbaycanda bu gün marketinq elminə və ya marketoloqlara yanaşma budur ki, hər kəs bütün sahibkarlar marketoloqdan daha yaxşı bilir və bu formada yanaşır. Çağırış da bu formada olmalıdır ki, yəni qoy özü məşğul olmalıdır o işlə və çünki effektivlik də görünür bu sahədə əgər elə olduqda. Sahibkarların müdaxiləsi azalsa yaxşı olar. Ümumiyyətlə son 2 il yarımdır artıq dünya iqtisadiyyatında, ümumiyyətlə qlobal biznesdə maraqlı dəyişikliklər var. Bu 2020-ci ilin əvvəllərindən etibarən pandemiya məhdudiyyətləri bir xeyli sahənin işini ciddi mənada dəyişdi və bu həm də bir növ böhrana səbəb oldu bəzi sahələrdə, bəzi sahələrdə əksinə inkişafa səbəb oldu. Amma bu iqtisadi çalxantılar hələ də davam edir. Yəni bu gün qlobal iqtisadiyyatın ən böyük problemi inflyasiyadır ki, bu da istehlaka ciddi şəkildə təsir edir. Artıq bəzi beynəlxalq qurumlar yeni bir böhranın xəbərçisi kimi çıxış edir. Yəni dünya iqtisadiyyatında vəziyyəti bir o qədər də yaxşı hesab edə bilmərik. Bəs belə anlarda marketinq strategiyalarında şirkətlərin hansı dəyişikliklər ortaya çıxa bilər? Yəni bu tip iqtisadi situasiyada şirkətlər marketinq yanaşması olaraq nələrə hazırlıqlı olmalıdırlar? Azərbaycan bu dövrü ikinci dəfə yaşayır. Yəni qismən müstəqil iqtisadiyyat dövrünə keçdikdən sonra neft gəlirləri bəli, ondan sonra ikinci dəfə problem yaşayır. Birinci problem yaşanmışdı 2015-ci ildə 2 devalvasiya zamanı iqtisadiyyat çox ciddi çalxalanmışdı. Yəni demək olar ki, hər şey, bütün iqtisadi qaydalar yerini dəyişməyə başlamışdı və eyni zamanda həmin vaxtda şirkətlərin marketinq baxışları bir xeyli dəyişdi. O vaxta qədər tamam başqa cür baxış var idi. Bir də pandemiyadan sonra ikinci dövr bunu yaşayırıq. Bu hər iki dövrdə ehtiyac olunan məsələ bu olub ki, şirkətlər hər ikisində anlayıblar ki, onların daha yaxşı marketinq komandasına ehtiyacı var, daha yaxşı mütəxəssisə ehtiyacı var. Çünki bu bu prosesdən çıxmaq üçün, bu çətinlik atlamaq üçün sizin yaxşı marketinq strategiyasınız olması vacibdir. Bizim hər birimizin tez-tez, istər müxtəlif reklam vasitələrində, istər şəxsi danışıqlarda eşitdiyimiz bir standart var. ISO standartlar deyə bir standartdan danışılır. Əksəriyyət bu standartın əksəriyyət insan nə olduğunu bilmir. Bu əslində idarəetmə standartıdır. Yəni ISO keyfiyyətli idarə etmə standartıdır. Yəni bu istehsal standartı deyil ki, mən ISO-dan istehsal eləmişəm, şəkəri az eləmişəm burada və ya çox eləmişəm. ISO-nun işi istehsal proseslərinin, ümumiyyətlə proseslərin idarə olunmasıdır. Və mənim çalışdığım şirkətlərdən birində biz çalışdığımız zaman ISO sertifikatını almaq üçün müraciət etmişdik və ilk dəfə orada mən tətbiq etməyə başladım risk xəritəsinin hazırlanması prosesinə. Bu ISO standartlarının alınması üçün tələbdir. Və biz həmin vaxtı, o vaxtı hazırlayanda pandemiya yox idi, söz belə yox idi. Amma pandemiyadan başqa ola biləcək bütün riskləri o standart xəritədə qeyd edirdik özümüz üçün. Riskin təhlükə şkalasını qeyd edirdik. Hansı şkalada ola bilər? 10 ballıq bir şkala ilə tutaq ki, 8-dir. Bu baş versə 7-dir, 5-dir. Məsəl üçün bazardakı potensial rəqiblərimiz birləşib dempinq etsə və biz bundan hansı zərəri görəcəyik? Bu risk bizə hansı dərəcədədir? Bu şkalanı qeyd edirdik və buna qarşı bizim artıq görəcəyimiz tədbirləri biz öncədən yazırdıq burada. Pandemiya da bizi başqa bir misal da çəkim. Pandemiyadan əvvəlki bütün növ müqavilələrə biz baxdıqda force majeure bölməsində ən qeyri-ciddi məsələlərdən biri idi. Force majeure. Heç kim şey eləmirdi ora. İstər müharibənin olması, istər pandemiyanın olması müqavilələrdə force majeure bölməsini əhəmiyyətli bir bölməyə çevirdi. Yəni orada artıq yazılan icarə məbləğindən daha çox force majeure bölməsi bu dəqiqə önəmli bir məsələdir. Hər iki hadisə, istər 2015, istərsə də 2020-21-ci il pandemiya və müharibə proseslərini birlikdə nəzərə alsaq, şirkətlər bu dəqiqə etməli olduğu ən vacib şey doğru risk xəritəsini hazırlamaq. Yəni bu kağız üçün, sənəd üçün yox sadəcə, doğru risk xəritəsi hazırlamaq və bu risk xəritəsində bütün o dəyə biləcək zərərin, riskin dərəcəsini hesablamaq, buna uyğun ediləcək tədbirləri öncədən planlaşdırmaqdır.
Bu olarsa, bu peşəkarcasına hazırlanarsa, təbii ki, şirkətlər bundan sonra da baş verə biləcək hər hansı bir hadisədə daha az zərər çəkmiş formada çıxacaqlar. Heç kim proqnozlaşdıra bilməzdi ki, pandemiya olacaq və pandemiya dövründə elektron ticarətə bu qədər ehtiyac olacaq. Amma bizim bir risk xəritəmiz olsaydı ki, bizim bütün mağazalarımız anidən bağlansa, biz nə edəcəyik deyə bir risk xəritəmiz olsaydı və biz buna daha yaxşı hazırlaşmış olardıq. Əslində çox maraqlı bir nöqtəyə diqqət çəkdim. Biz dedik ki, bir çox sahədə problemlər yarandı, amma bəzi sahələrdə əksinə bu inkişaf üçün stimullar oldu. Bunun da başında mənə görə elektron ticarət platformaları çatdırılma şirkətləri və s. gəlir. Bu baxımdan elə sənin mövqeyin maraqlıdır ki, səncə Azərbaycanın biznes mühiti bu sınaqdan üzü ağ çıxa bildimi, biz adaptasiya ola bildikmi ora? Əslində Mərkəzi Bankın Azərbaycanın nağdsız dövrə ilə bağlı açıqladığı rəqəmlər var və görünür ki, son 2-3 ildə ardıcıl hər il 2 dəfəyə yaxın artır. Amma hələ də ölkədə nağd dövriyyənin payı nağdsız dövrəyə nəzərən yüksəkdir. Bu baxımdan bir onu soruşmaq istəyirəm ki, bizim biznes mühiti nə qədər hazırlıqlı idi bu keçid mərhələsinə? Digər tərəfdən həm də marketinqin ən vacib sahəsi məncə insanların davranışı ilə bağlıdır. Azərbaycanda niyə hələ də nağd ödənişlər üstünlük təşkil edir və bu davranışları nağdsız ödənişlərə keçid və bunu stimullaşdırmaqla bağlı Azərbaycanda hansı addımlar atılsa yerinə düşər? Bunu eşitmək istərdim. Çox doğru dediniz ki, bu 2 dəfə artıb 2019-2020 dövründə hətta 3 dəfəyə yaxın artım oldu. Ondan sonra da hər il artmaq üzrə gedir. Biz üzü ağ çıxdığı məsələsindən başlasaq, elektron ticarət təkcə yaxşı bir veb saytın olmasından ibarət deyil. Elektron ticarət bir neçə qolun birlikdə yaxşı olmasından asılıdır. Birinci məsələ, Azərbaycanda üzü ağ çıxa bilməyən məsələlərdən biri Azərbaycanda doğru kuryer sisteminin olmaması idi. Yəni, ixtisaslaşmış kuryer şirkətlərinin formalaşmaması və həmçinin dövlətin mərkəzi poçt sisteminin bu sahədə peşəkarlaşmaması. Yəni, elektronlaşmaması və s. ilə. Yəni, biz hər hansı bir elektron ticarət platformasını Azərpoçtla inteqrasiya edib inteqrasiya formasında çalışa bilmərik bugün. Yəni bunun üçün 2 qat kuryer xərci çəkəsən, buradan hansı bir Lənkərana məhsul göndərsənsə, 2 qat kuryer sistemimiz ümumiyyətlə kifayət hələ də inkişaf etmir. Bu saatda ciddi sıxıntı var. Elektron ticarətin inkişafı üçün bu çox vacibdir. İkinci məsələ bank ödəmə sistemləri hələ də tam kifayət qədər yaxşı deyil. Bunun ən böyük səbəbi odur ki, elektron ticarətdə və ümumiyyətlə nağdsız dövrəni artırmaq üçün artıq 10 ilə yaxındır ki, inkişaf etmiş ölkələrdə elektron ödənişlər bulut sistemi üzərindən həyata keçirilir. Yəni mən bu gün qlobal bir Amazondan bir şey aldığım zaman o məhsul müəyyən qaytarılma müddəti və s. olduğunu nəzərə alaraq məndən çıxılan pul dərhal istehsalçının hesabına keçmir. Məndən çıxılan pul müəyyən bir dövr ərzində o bulut dediyimiz sistemdə qalır. Məbləği alan da bilir ki, mən sabah Çində olan həmin istehsalçını çatmasam Amazona müraciət edəcəm, çünki pul onda deyil, hələ də Amazonda da deyil, bankdadır və bu sistem hələ ki formalaşmayıb bizdə. Elektron ticarətlə bağlı ödəmə sistemlərində problemlər var. Yavaş-yavaş qismən banklar buna adaptasiyalar etməyə başlayır. İkinci məsələ bank faizlərinin yüksək olması problemdir. Burada ona görə şirkətlər nağdsız hesablaşmaları elektron ticarətdə də hələ də çalışırlar ki, nəqd qapıda ödəmə onlar üçün daha böyük yəni gəlir gətirir, nəinki kartla ödənişlər. Bu kimi məsələlər var ki, hələ ki tam üzü ağ çıxa bilməmişik. Eyni zamanda da şirkətlərin özünün də buna praktik bilikləri olmadığı üçün, yəni satıcı şirkətlərin ciddi sıxıntılar var. Saytda məhsul yerləşdirmə elektron ticarət olmur, doğru inteqrasiya olmalıdır, stok updateləri gündəlik və ya saatlıq olmalıdır. Bu baş vermir. Ümumiyyətlə məhsulların hər bir şirkətlərin əksəriyyətinin istifadə etdiyi xüsusi ERP və ya SAP proqram təminatları var. Bunlarla inteqrasiya prosesləri tam uyğun hələ ki istədiyimiz formada getmir. Marketplace saytlar yarandı Azərbaycanda, düzdür, amma bu marketplace saytların tədarükçüləri dediyimiz şirkətlər, Azərbaycanda tədarükçülər kimdir? Sədrəkdə bizneslə məşğul olan şəxslərdir. Yəni məhsul bunlardır. Bunların sistemlərin olmaması, ümumiyyətlə proseslərin avtomatlaşdırılmaması baxımından biz üzü ağ çıxa bilmirik hələ ki bu prosesdən. Ona görə də məncə gələcəkdə bu proses daha da yaxşıya doğru getməlidir. Elektron ticarətin inkişafı, nağdsız ödənişlərin inkişafı üçün nə etmək lazımdır hissəsinə gəldikdə isə
Burada həm dövlətin etməli olduğu tərəf var, həm də şirkətlərin etməli olduğu tərəf var. Biz bu gün minimal əmək haqqı və ya minimal pensiya alan şəxslərə nağdsız ödəniş haqqında danışa bilmərik. Çünki bunlar pensiya gününü gözləyirlər ki, çıxardıb məhlədəki marketə olan borcunu qaytarsınlar. Biz ona deyə bilmərik, sən kartdan pul saxla, məndən sonra alış-veriş eləyəsən. Yəni buna görə də elektron bu kəsim də böyük bir kəsim olduğu üçün, yəni 300-400 manatlıq və ya maksimum 500 manat əmək haqqı alan kəsim əmək haqqı bazarının böyük bir hissəsini tutduğu üçün ilk öncə bunları unuduruq. Yəni məcburən ölkədə rəsmi median əmək haqqı 410 manat. 410 manat. Yəni biz bunları avtomatik unutmaq məcburiyyətindəyik. Onlar onlar yalnız kartında saxladığı pul işıq pulunu ödəmək üçün və ya maksimum budur yəni. Biz onlara elektronik ticarət üçün kartınızda pul saxlayın, onlara onu tövsiyə edirik. Olmur çünki onlar ay sonunda yığılmış borclar və onu qaytarmaq şeyi var, öhdəlikləri var. Və avtomatik də ona görə də hər bu ödəniş pensiya və ya maaş ödəniş dövrlərində o bankomatların qabağında uzun bir növbələr görürük. Çünki o insanlar məcburdur. Əgər 10 il əvvəl bəli, o insanlar kartda güvənmirdilər, bəlkə orada pul saxlamırdılar, amma bu gün o güvən məsələsi həll olub demək olar ki, bu gün o məbləğ yoxdur orada saxlamağa sadəcə. Birinci məsələ buradan başlamaq lazımdır ki, əgər biz nağdsız dövriyyəni artırmaq istəyiriksə, insanların maddi rifahının daha da yaxşılaşdırılmasına nail olmalıyıq. İkinci məsələ bundan ibarətdir ki, nəqdləşdirmədən nağdsız ödənişləri stimullaşdırmaq üçün son dövrlər bazara girən yeni ödəniş metodları var ki, bunlar xeyli təsir edir. Mən özüm o gün özüm üçün müqayisə etdim. Google Pay Azərbaycan bazarına girəndən sonra mənim şəxsi nağdsız ödənişlərim 2 dəfə artıb. Çünki artıq rahatlaşıb. İstər banklar, istərsə də startap layihələr və s. bu prosesi daha da rahatlaşdırmaq uğrunda çalışmalıdırlar. Bunu tətbiq etməlidirlər bazara. İstər karta mədaxil, istər ödəniş, hər iki tərəf daha da rahatlaşmalıdır. Üçüncü məsələ isə təbii ki, burada pay düşür bu satışı edən şirkətlər, e-commerce ilə məşğul olan şirkətlər üzərinə və onların banklarla birgə əməkdaşlığı üzərinə. Şirkətlər nağdsız ödənişi niyə stimullaşdırmırlar? Bayaq dediyim birinci məsələ, bankların faiz məsələsini nəzərə alıb stimullaşdırmırlar. Bunların arasında yaxşı bir kommunikasiya olmalıdır və bu daha da stimullaşdırmaya səbəb ola bilər. İkinci məsələ, şirkətlər özləri belə nağdsız ödənişdən qaçırlar bugün. Çünki daha sonra onun nəqdləşdirmə prosesi var, vergi qanunvericiliyi və s. Bu proses, yəni hər hansı bir marketinq strategiya doğru qurulmadı deyə üzündən baş verməyib. Ölkədə biznes mühit bugün nağdsız ödənişlər üçün o qədər də məhsuldar, o qədər də yaxşı zəmin yoxdur bunun üçün və ona görə də nağdsız ödənişlər bu qədər inkişaf etməyib Azərbaycanda. Çox maraqlı oldu Pərviz müəllim. Çox xoşdur. Çox təşəkkür edirəm fikirlərini bölüşdünüz. Sağ olun. Thank you.